Ermənistanın baş naziri Nikol Paşinyan əsas qanunun dəyişən qlobal reallıqlara uyğunlaşdırılmasının zəruriliyinə əsas gətirərək cəsarətli addım kimi ölkə konstitusiyasına yenidən baxılması təklifini irəli sürdü. Konstitusiyada edilən dəyişikliklər isə Ermənistanın müstəqil siyasət yeri edərək mövcudluğunu qoruyacaq. Bu isə Fransa kimi müttəfiqlər üçün yaxşı variant deyil. Paşinyan dəyişən geosiyasi dinamikanın qarşısında Ermənistanın rəqabət qabiliyyətini və dayanıqlığını artıracaq konstitusiyanın qəbul edilməsinin vacibliyini vurğulayıb. O, düzəlişlərin edilməsini yox, hər tərəfli dəyişikliyin önəmini qeyd edir. Azərbaycana Türkiyəyə qarşı ərazi iddialarının olduğu konstitusiyanın regionda gərginliyə xidmət etdiyini nəzərə alan ekspertlər də bunu İrəvanın gələcəyi üçün mühüm addım hesab edirlər. Elə buna görə də öz planlarını həyata keçirmək üçün regionda xaos olmasında maraqlı bəzi qüvvələr, ən əsası isə Fransa bundan narahat olub. Fransada hakimiyyətdə olan Macron və onun hökuməti erməni diasporunun əsirinə çevrilib Fransada. Və erməni diasporunun təsir dairəsində də məhz Macronun vasitəsilə, onun hökumətinin vasitəsilə Paşinyana güclü şəkildə təzyiq etmək istəyirlər. Məsələnin ümumi mahiyyəti budur və bundan irəli gələrək də düşünürəm ki, İrəvandakı hökumət yəqin ki, əgər Ermənistan dövlətçiliyinin müstəqilliyini istəyirsə, suverenliyini istəyirsə, Parisdən gələn təhdidlərə boyun əyməyəcək. Siyasi şərhçilər Fransanın Ermənistanı Cənubi Qafqaza müdaxiləsi üçün tramplin kimi istifadə etdiyini deyirlər. Konstitusiya dəyişikliyi xüsusən də Azərbaycan və Türkiyəyə ərazi iddiaları məsələsinin ləğvi Fransanın sözün əsl mənasında əl qolunu bağlayır. Ermənistan baş naziri Nikol Paşinyan Ermənistana yeni bir konstitusiya lazım olduğunu vurğuladı və indiki konstitusiyanın məhz Ermənistanın blokadada kalması, qonşularla, xüsusilə Azərbaycanla Türkiyə arasında münasibətlərin normallaşdırılması istiqamətində əsas əngəl olduğunu vurğulayır. Və bunu da başa düşür. Çünki Ermənistanın qüvvədə olan konstitusiyasının əsas preambulası məhz Azərbaycana və Türkiyəyə qarşı ərazi iddiaları yer alır. Öz siyasi yükündən və aqressiv retorikadan kənar yeni konstitusiya qəbul edilməsə, Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinə gedən yol çətin görünür. Ermənistan yol ayrıcındadır və sülh perspektivi öz konstitusiya qanunvericiliyinə yenidən baxmağa hazır olmaqdan asılıdır.